Salam əziz izləyicilər. Deməli bu günləri bir dənə funksiya sualı işləyəcəyik. Deməli bu funksiya sualında əsas məsələ ə, qrafik verilir və tənliyini yazın deyilir və yaxud da tənlik verilir, qrafiki qurun deyilir. İndi bizə qrafik verilib və tənliyini qurmamızı tələb eləyir. Gəlin bu tənliyi quraq. Birinci halda qrafika baxan kimi təyin etmək lazımdır bu nəyin qrafikidir? Bu düz xəttin qrafikidir. Yəni düz xəttin tənliyini birinci yazmaq lazımdır. Ümumi şəkildə düz xəttin tənliyi y, -y = kx + b. Və sonra ən önəmli məqam, fikir verəcəyiniz məqam bax burdakı bu y-i kəsdiyi yerdir. Harda kəsib? 3-dən mi kəsib? 5-dən mi kəsib? 10-dan mı kəsib? Və yaxud da ki, gəlib burda mənfildən mi kəsib? Yəni düz xətt y oxunu, y oxunu harda kəsib? Y oxunu kəsdiyi, yəni istənilən halda bizə b-ni verir. Yəni bax burda necə 3 yazılıbsa, deməli burdakı b-imiz, təqribən deyək ki, e, b-imiz nədir? 3-dür. Yəni. Və bu 3 nəyə görədir? 10 deyim əjax y oxunu kəsirsə, y oxunu kəsirsə, deməli bunun x-sı 0-dır, yəni apsisi 0-dır. Bu 0 3 nöqtəsidir. Əgər mən burada x-ə 0 versəm, y bərabər olacaq b-yə və o zaman y-imiz də 3 olduğuna görə 3 birləşə bərabər olacaq b-yə. İndi digər tərəfdən bu b-ni gətirib yerinə yazıram. y bərabərdir kx^3. Deməli, indi lazım olan burada bizə nəyi tapmaqdır? k-nı. Bəzən uşaqlar çaşır, burada k-nı -2 götürür. Qətiyyən. Burada -2 olan uşaqlar x-in özüdür. Yəni x artıq gəlib burada e, düz xətt, düz xətt. x-i -2 nöqtəsində kəsib. Deməli, əgər x-i kəsirsə, y 0-dır. Yəni x-in yerinə qoyub -2 qoyanda y 0 almalıdır. 0 = -2k üstəgəl 3. 3 keçirəm bu tərəfə. -3 bərabər -2k-ya. K, k da bərabərdir 1.5-ə. Deməli k-miz də 1.5-dir. b-miz də 3-dür. Ümumi şəkildə burada bunu qeyd edirəm ki, y bərabər 1.5x üstəgəlinsin 3. Və bir şey də qeyd eləyib, həmin ki bu ə, düz xəttin tənliyində bucaq əmsalı bizə x-ın qarşısında duran 1.5-dir. Yəni k. k bizdə ə, deməli nədir? bucaq əmsalı adlanır.